Ölmək ölməkdir. Hər gün ölməkdənsə bir gün ölmək daha yaxşıdır. Mən bir ailənin uşağı üçün yığdığı əməliyyat pulunu mənimsəmişəm. Onlar da uşaqları əməliyyata sala bilmədiyi üçün uşaqlar dünyasını dəyişib. Uf, sən necə də şərəfsizsən. Elə mən düz adamı oturtdurmuşam stulda. Balaca, sən nəsə etiraf eləmək istəmirsən? Ağlıma heç nə gəlmir. Yo, elə şey olmur. Adam elədiyi qələt heç vaxt adamın yadından çıxmır. Həmişə adamın beynində fırlanır. Bax, mənə də o sənin beynindəki lazımdır, beynindəki. Lənətə gələsən. Məndən xoşu gələn bir qızı aldadıb təcavüz eləmişəm. Bəli, axır ki etiraf gəldi. Bax, məni pis vəziyyətdə qoydunuz. Qaldım seçim arasında. İndi deyin görüm, mən hansı qızı öldürüm? Səni, yoxsa səni?